Koronavirus ilk növbədə sağlamlıq üçün təhdid olmaqla yanaşı pandemiyaya çevrilməklə qlobal miqyasda sosial-iqtisadi təlatümə çevrildi. Dayanıqlı iqtisadiyyata, rezervlərə və çevik idarəetmə mexanizmlərinə malik ölkələr bu böhrandan daha az itkilərlə çıxır. Bu qabaqcıl nümunə Azərbaycanın təcrübəsində də görünür. Vətəndaşın sağlamlığı yoxsa iqtisadiyyatı müsbət dinamikasının qorunması seçimi qarşısında Azərbaycan dövləti qərarını tərəddüdsüz şəkildə verdi. Bütün preventiv tədbirlər həyata keçirildi, sərtləşdirilmiş karantin rejimi tətbiq olundu və iqtisadi itkilərə getmək bahasına olsa belə vətəndaşın sağlamlığı əsas götürüldü. Növbəti addım isə iqtisadi geriləmənin sosial təsirlərinin azaldılması ilə bağlıydı. Biz hardasa 5 milyona yaxın insanı geniş sosial paketlə əhatə etdik. 900 min dövlət sektorunda çalışan insan, bu insanların böyük əksəriyyəti faktiki olaraq işləmir, ancaq dövlət tərəfindən əmək haqqı alır. 760 min insana lazımı maliyyə dəstəyi göstərildi və onların iş yerləri qorundu. Əks təqdirdə 760 min insan işsiz qala bilər. Çünki onların çalışdıqları sektorlar pandemiya nəticəsində ən böyük zərər görmüş sektorlardır. Və təbii ki, sahibkarlar, işə götürənlər, onlar indi gəlir əldə eləmir və beləliklə yüz minlərlə insan işsiz qala bilərdi. Yenə də dövlət bu məsələyə müdaxilə etdi dərhal operativ tədbirlər nəticəsində və əlbəttə ki, böyük maliyyə resursları bu məqsədlər üçün xərclənibdir. Qlobal böhrana rəğmən makroiqtisadi sabitliyin təmin olunması, inflyasiyanın 3% ətrafında qərarlaşması və xarici borcun artmaması dövlətin son illərdə həyata keçirdiyi islahatların, eləcə də ekstremal vəziyyətlərə dair menecment səriştəsinə real göstəricisidir. Kölgə iqtisadiyyatının aradan qaldırılması, liberallaşma, sağlam rəqabət mühitinin yaradılması, şəffaflığın təmin olunması, iqtisadiyyatın diversifikasiyası, beləliklə də neft sektorunun asılılığının azaldılması, dayanıqlı iqtisadiyyatın formalaşdırılmasını təmin etməkdə yanaşı, sosial yönümlü siyaset üçün də əhəmiyyətli baza və resurslar yaradıb. Hazırda ölkə əhalisinin yarısını, 5 milyon insanı əhatə edən sosial yönümlü tədbirlər planı icra olunmaqdadır. Tədbirlər planının birinci istiqaməti əmək müqaviləsi ilə işləyən insanların məşğulluğunun qorunması və onun təmin edilməsidir. Bu xüsusda həm dövlət, həm də özəl sektorda 1 milyon 660 min insanın məşğulluğu davam etdi. Onların əmək haqları, iş yerləri qorundu. İkinci istiqamət işsiz və gəlirini itirən az təminatlı, qeyri-formal işləyən şəxsləri əhatə edir. Bu istiqamətdə bir sıra silsilə tədbirlər həyata keçirildi. 190 manatlıq müavinət ödənişi aprel, may, iyun aylarında tam şəkildə icra olunub. Ancaq dövlət dəstəyin bundan sonra da davam etdirilməsini qərarə alıb. Hesab edirəm ki, bu sosial dəstək bundan sonra da davam etdirilməlidir. Hal-hazırda Azərbaycanın 13 şəhər və rayonunda sərt karantin rejimi tətbiq edilir və bu rayonların bu kateqoriya aid olan insanları bu dəstəklər bundan sonra da əhatə olunmalıdır və sizə göstəriş verirəm ki, avqust ayında da 190 manat onlara ödənilsin. Sosial dəstək mexanizmlərinin digər bir istiqaməti isə işsiz və qeyri-formal işləyən şəxslər üçün haqqı ödənilən ictimai iş yerlərinin yaradılması proqramıdır. Bu iş yerlərinin sayı da 90 minə qədər artırıldı. Onlardan 38 mini davamlı iş yerləri, 52 mini isə 2 aylıq iş yerləri idi. Hazırda proqramın icrası uğurla davam etdirilir. Dövlətin sosial paketlərlə paralel olaraq həyata keçirdiyi sahibkarlara dəstək, makroiqtisadi sabitliyin qorunması proqramı isə postpandemiya dövründə ölkə iqtisadiyyatının sürətli reabilitasiyasını təmin edəcək. Vüsal Məmmədov, Vüsal Qaraca, Xəbərlər.